2021 yılının əvvəllərindən Azərbaycanda rəqəmsal manatın yaradılması məsələsi gündəmdədir. Son məlumatlara görə artıq bu istiqamətdə danışıqlara başlanılıb. Rəqəmsal valyutanın yaradılması tək ölkəmizdə yox, digər dövlətlərin də prioritet məsələsidir. Dünyada innovativ texnologiyalar yeni inkişaf səviyyəsinə qədəm qoyduqca, müxtəlif ölkələrdə rəqəmsal valyuta meyilləri artır. Bir çox ölkələr bu istiqamətdə nəzəri araşdırmalardan konkret müzakirələrə keçiblər. Artıq Avropa Mərkəzi Bankı, habelə bir çox ölkələrin mərkəzi bankları ayrıca rəqəmsal valyuta yaratmağın hər tərəfli təhlil və araşdırmaları ilə məşğuldur. Çində rəqəmsal yuanla bağlı pilot layihənin elanından sonra Yaponiyada bunu maliyyə təhlükəsi kimi qəbul edərək sözügedən istiqamətdəki işləri sürətləndirdi. Qardaş Türkiyədə də rəqəmsal lirə yaratmaq barədə müzakirələr gedir. Nağdsız cəmiyyətə çevrilmək yolunda addımlayan İsveçin Mərkəzi Bankı isə 2017-ci ildən bəri iqtisadiyyatına rəqəmsal pulun tətbiqinin faydalarını və çatışmazlıqlarını araşdıran bir neçə sənəd yayımlayıb. Beynəlxalq Valyuta Fondunun 2021-ci ilin fevral ayında keçirdiyi sorğuya əsasən 159 üzv ölkədən 111 ölkə yaxın gələcəkdə rəqəmsal pulları tədqiq edir və ya təqdim etməyə planlaşdırır. Ancaq bu sistemin real tətbiqi üçün hüquqi və texniki bazanın yaradılması şərtdir. Son dönemlerdə xüsusi elmi araşdırmalar aparılan mövzulardan biri də rəqəmsal valyutaların, rəqəmsal pul vahidlərinin istehsalı və dövriyə buraxılmasından ibarətdir. Təbii ki, burada digital valyutaların ortaya qoyulması müxtəlif aspektlərdən yanaşıla bilər. Hələ ki, bunların müsbət və mənfi tərəfləri o qədər də araşdırılmayıb. Lakin Mərkəzi Bankın, Mərkəzi Avropa Bankının elmi tədqiqatları da onu göstərir ki, yaxın 5-10 il ərzində müxtəlif valyutaların digitallaşması, kriptovalyutaların dövriyələrə buraxması və eyni zamanda rəqəmsal valyutaların istifadəsi xüsusi sürətlə davam edəcəkdir. Rəqəmsal texnologiyaların tətbiq edildiyi maliyyə infrastrukturu hakerlər tərəfindən məhv edilə bilər. Bir neçə ölkəyə təsir edən 2018 SWIFT hekləri buna misaldır. Rəqəmsal pulların geniş miqyasda sındırılması ölkənin maliyyə infrastrukturunu aşağı salmaq və milli təhlükəsizlik təhdidinə çevrilmək potensialına malikdir. Bundan başqa rəqəmsal maliyyənin öz problemləri də var. Belə ki, bu pulu saxlamaq üçün rəqəmsal pul kisələri tələb olunur. Ekspertlərin fikrincə, bütün bunlar nəzərə alınaraq bu texnologiyanın Azərbaycanda tətbiqinə xeyli vaxt lazım olacaq. Bu, yəqin ki, müəyyən bir test mərhələsindən keçdikdən sonra artıq müəyyən bir zamandan sonra onun biz tətbiqini görə bilərik. Amma bir daha qeyd edirəm ki, nəzərə alsaq ki, bir çox inkişaf etmiş dövlətlər bunun üzərində 2 ildən artıq bir müddətdə işləyir. Amma hələ ki, faktiki olaraq o test mərhələsindədir və biz onu tam olaraq nəticəsini görmədiyimiz üçün hesab edirəm ki, yəni görsəndiyindən artıq orada görüləsi işlər, kifayətlər çoxdur. Bu baxımdan da yəni bizim ölkədə də bəli, bunun tətbiqi mümkündür. Amma hesab edirəm ki, bunun üçün müəyyən bir zaman bizə lazım olmuş olacaq. Azərbaycanda hələ ki pul dövriyyəsinin 90%-dən çoxu nağd şəkildə olur. Ölkədə 9,4 milyon kart var. Bunun ən yaxşı halda 23%-i nağdsız ödənişlərin həyata keçirilməsi üçün istifadə olunur. Bu o deməkdir ki, rəqəmsal manat yaradılsa belə, əhalinin bununla bağlı maarifləndirilməsi də görüləcək işlər siyahısında olacaq.